Ərəbiyəni salamlayıram. Xoş gördük, dəyərli izləyicilər. İranla Azərbaycanla son günlərdə yaşanan gərginliyi yumşaltmağa yönəlmiş bəyanat səslənib. Yeri Müsavat xəbər verir ki, Daxili İşlər Naziri General Əhməd Vahidi Azərbaycanla İran arasında yanlış anlaşılmaların diplomatik yollarla həll ediləcəyini deyib. Onun bəyanatından Türkiyənin Star qəzeti stat gətirib. General deyir ki, Bəzi ölkələr Azərbaycanla İran arasındakı münasibətlərin körlənməsi üçün qəsd planı qurub. Onun sözlərinə görə yanlış anlaşılmalar və fərqli məsələlər varsa, bunlar diplomatik yolla aradan qaldırılacaq. Xarici İşlər Nazirliyi bu məsələ ilə məşğuldur. Əslində İran qramçı köçə siyasəti yürüdür. Çünki konservativ qüvvələrin namizədi İbrahim rəisi prezident seçiləndən dərhal sonra cənub qonşumuz İran sənədlərimiz yaxınlığında hərbi təlimlərə ara vermir. Oktyabrın 1-dən isə Quru Qoşunlarının təlimi başlayıb. Bu halda İranın Quru Qoşunları komandanı general Heydəri bildirib. Paralel olaraq İran mediasında, xüsusən də hökumətə yaxın kütləvi informasiya vasitələrində anti-Azərbaycan intrikası davam edir. Ölkəmizə onun rəhbərliyinə, xalqımıza qarşı olmazın böhddanlar, iftiralar, hətta təhqirlər yağdırılır. Erməni mediyası da məlum səbəblərdən bu hədiyyənləri xüsusi şövlü nəntraylıyır. Eyni zamanda İran Daxili İşlər Nazirliyinin rəhbəri yumşalmalar və anlaşılmazlıqlar haqqında danışır. Kəsəsi rəsmi Tehran Azərbaycanə qarşı düşmənçiliyini davam etdirir. Bəs İranın bu demarşları nə qədər sürəcək? İran niyə odla oynayır? Cəneydəki soydaşlarımızın etiraza qaxması mümkündürmü? Məsillərimizi yerlən yeşsən eləmiş Ermənistanla əhd dırnaq kimi olan İranı ağla gətirmək üçün yuxarıda sadalanan istiqamətlərdə addımlar atılacaqmı? Ekspert İlham İsmail deyir ki, İranın iki başlı siyasəti bir halda qılınç, bir halda diplomatiya siyasəti yəni deyil. Onun sözlərinə görə, hələ Goruskafan yolunda Azərbaycan tərəfi gömrük postu quranda İranın başdakı səfiri prezidentin köməkçisi Hicmət Haciyevlə 2 dəfə görüşmüşdü. Amma Amuli kimlərinin dili ilə də bizə qarşı çıxışlar oldu. Yəni İran hər zaman ikili siyasət aparır. İndi də belədir. Cihad Daxili İşlər Nazirinin dili ilə münasibətlərin yumşalmasından danışılır. Cihad da quru qoşunları təlim keçirir. Amma təəccüblü budur ki, prezidentlə çıxışlarında vurğuladı. Niyə Tehran indi bu təlimləri keçirir? Bütün bunlar göstərir ki, İran Azərbaycanla dost münasibətdə deyil. Onların əleyhimiz olan təhdidləri nə incə diplomatların, hərbçilərin dili ilə edilir. Bağmayaraq ki, Ermənistanla Amerika daha yaxındır. Qarabağ məsələsində Vaşinqton İravana daha çox dəstək verir. Amma İran bizə qarşı real hərəkətlərə başlasa, Türkiyədən, İsraildən, Pakistandan öncə Amerikanın qarşısında görəcək. İranın hər hansı hərbi müdaxiləsinin qlobal güclərin təzyiqi ilə qarşılaşacağını yaxşı bilir. Həmçinin baxmayaraq ki, Rusiyanın İranın məsələlərdə fikirləri üst-üstə düşür, amma Moskva Tehran'a heç vaxt imkan verməz. Ona görə maksimum çalışma deyir ki, vəziyyət kəscinləşməsin. Sadəcə bizə məlum olmalıdır ki, İranın din pərdəsi altında bizim içimizdə qüvvələri var. Güc strukturları araşdırmaları dayandırmamalıdır. Sosial şəbəkələrdə də bunu sezmək mümkündür, amma İran tərəfi geri çəkilmədiyimizi gördü. Cənəydə də İran rəsmilərinin mövqeyindən narazılıq var. Amolnenin 2 heç də cənəylilərin mövqeyi deyil. Siyasi şərhçi Məhəmməd Əsədullazadə hesab eləyir ki, İran ölkəmiz daxilində müəyyən şəbəkəni hərəkətə gətirib. Onun sözlərinə görə sosial şəbəkədə dini məzhəb adı altında Azərbaycan dövlətçiliyinə qarşı çağırışlara rast gəlirik. Azərbaycan güc orqanları İran şəbəkəsinə qarşı ən sərt cəza mexanizminə keçməli, İrandakı səfirlərimiz məsləhətləşmələr aparmaq üçün geri çağırılmalıdır. Siyasi təhlilçi Asif Nərmanovun sözlərinə görə, Güruz qafan yolu ilə bağlı gərginlik masada sakitləşib. İran Xancəndinə yüklər daşınmalarını özəl şirkətlərin üzərindən yığaraq bir daha olmayacaq sözünü verib. Türkiyə, Azərbaycan, İran xarici işlər nazirliklərinin rəhbərlərinin Tehran'da üçtərəfli görüşü ilə bağlı razılıq əldə olunub. Baçı və Tehran arasında proseslər düz xəttdə çıxırdı ki, İran qoşunları Azərbaycanla sərhəddə Naxçıvan istiqamətindən Cəbrayılə qədər yeni təlimlərə start verdi. Son proseslər fonunda 2 mühüm səbəb var. Birincisi, prezident İlham Əliyevin Anadolu agentliyi ilə müsahibəsində İrana haqlı irad bildirməsi, prosesləri həzm eləyə bilməyən Tehranı tarana gedir. Adekvat olmayan aqressiya, İran mediasının Əliyevin məlum iradlarından sonra total hücuma keçməsi, Gürüz qafan yolu ilə bağlı nəticənin Tehranı qane eləmədiyini göstərir. İran anladı ki, Zəngəzur dəhlizinin reallaşması uzansa belə, Azərbaycanın əlində cari dövr üçün güclülürü çarlar var. İkincisi, Erdoğan və Putinin Sochi-də anlaşması bu İranın Yaxın Şərqdə məzsəbçilik üzərindən qurduğu strategiyaya, Cənubi Qafqazda sıxışdırılmasına son qart olan Ermənistanın da əlindən çıxmasına gətirib çıxaracaq. Hərbi təlimlərə Sochi görüşündən sonra yenidən start verilməsi də bundan qaynaqlanır. Azərbaycan daxilində dindər qruplar hərəkətə gətirilib. Bunlar başa xəbərdarlıq idi. Əslində İranın Ankara və Moskviyə təsir uçaxları zəyif olduğu üçün əlindəki ən unikal imkanı xərcləyir. Azərbaycanə hücum. Hədəf Bakıya təzyiq, Bakı üzərindən Ankaraya mesaj, Moskviyə bölgədə mənim də maraqlarım var siqnalının verilməsi, Zəngəzur dəhlizinin önünü kəsmək olaraq görülür. Tehran Baqiyə təzyiq və regional oyunçulara güc nümayişi olsa da, Tehran bununla istədiyi ilə nail ola bilməyəcəyini anlayır. Azərbaycanın prinsipiyl mövqeyindən geri çəkilmir. Türkiyə bölgədə aktiv şəkildə hərəkət edir. Rusiya bölgənin faktiki Türkiyə ilə paylaşıb. Ermənistan İranı sona qədər dost tutmayacaq. Dəyərli izləyicilər, bir öncəki müharibədə kapitulyasiyə tuş çələn işğalçı Ermənistanı hələ ki sülhə tam məcbur eləmək mümkün olmayıb. Bunun bir səbəbi məğlub ölkə daxilində hökm sürən ağır psixoloji durumdursa, digəri şübhəsiz ki, ilana zəhər verən kərtənkələr, yəni əsassız Erməni iddialarını sönməyə qoymayan xarici güclər Erməni lobbisidir. Ancaq proses çətin də olsa qabağa gedir. Çünki Ermənistanın heç olmasa simvolik dövlət kimi dünya xəritəsində qalması və inkişaf eləməsi üçün Azərbaycan və Türkiyə ilə sülh anlaşmaları imzalayıb, qonşuların ərazi bütövlüyünü tanımasından safay yolu yoxdur. Qərbdən, Rusiyadan, İrandan nə cür dəstək olur olsun, Bonusuz Erməni xalqının xilası qurtuluşu mümkün olmayacaq. Ümid eləmək qalır ki, Erməni toplumu və onun rəhbərliyinin bu rasionall dərkə gəlməsi uzun zaman almayacaq və daha bir müharibiyə ehtiyac qalmayacaq. Sülhə məcbur eləmə prosesi siyasi vasitələr sayəsində yekun sonluğa çatacaq. Bundansa şək şübhəsiz bütün bölgə ölkələri qazana bilər. Azərbaycan və Ermənistan liderləri Viyana'da Qarabağ məsələsi çərçivəsində humanitar məsələləri müzakirə edə bilərlər. Bu barədə Rusiyalı ekspert Mihail Nejin Jumakov vesti açıqlayıb. Görüş adətən Minsk qrupunun himayəsi altında keçirilirsə, çox güman ki, Avropa şəhərlərindən birində, məsələn, Viyana'da təşkil olunacaq. Tədbirin ilin sonuna qədər keçirilməsi ehtimalı var. O deyir ki, bu dəfəki görüşdə İrəvanın Minal ərazilərinin xəritələrini təqdim etməsi və Azərbaycan tərəfindən hərbi əsirlərin geri qaytarılması məsələləri müzakirə olunacaq. Siyasi şərhçi Əhəd Məmmədli görüşün olacağına inanır. Əliyev, Erdoğan, Paşinyan görüşü mümkündür deyir və onun fikrincə gec-tez baş verə bilər bu görüş. Düşünürəm ki, üçlü formatında bu görüşün baş verməsi Ermənistanın Qarabağ'ı rəsmi Azərbaycan ərazisi kimi tanımasından və İrəvanın qardaş Türkiyəyə qarşı ərazi iddialarından imtina eləməsindən sonra baş verə bilər. Üçlü formatında görüş Ermənistanın Azərbaycanla sülh müqaviləsinə yaxınlaşdıra bilər. Lakin tez bir zamanda bu cür görüşün olacağını düşünmürəm. Çünki Ermənistanın Rusiyasısız Türkiyə vəziri Heycərlənin bir masa arxasında oturacağı inandırıcı görünmür. Paşinyan Ərdoğğanla sazışı hazırlaşır, 3 bənd var deyirlər. Ermənistanın qara günləri hamı bilir kələ qarşıdadır. Cəmiyyət vətəndaş müharibəsinin bir addımlılığındadır. Hər keçən gün Ermənistanda siyasi bombanın partlayacağı ana yaxınlaşırıq. Bu fikirlərlə Ermənistan parlamentinin vitse spikeri İşqan Saqetelyan çıxış eləyib. O deyir ki, yaxın vaxtlarda onun partiyası böyük yürüşlər keçirəcək. Minlərlə insan İravan küsələrinə çıxacaq və əsas siyasi bomba effekti yaradacaq. Bu dalğa qarşına keçənin məhv eləyəcək. Bizdə olan dəqiq məlumata əsasən Ərdoğanla Paşinyan arasında gizli razılaşma olduğu olunub. Razılaşmanın 3 bənddən ibarət olduğu bildirilir. 1. İrəvan Erməni soyqırımı fikrindən çəkinəcək. 2. Azərbaycanın ərazi bütövlüyünü tanıyacaq. 3. Zəngəzur dəhlizi açılacaq. Əgər yaxın günlərdə Ermənistan hökuməti bunu rəsmi olaraq bəyan etsə, Ermənistan cəmiyyəti Paşinyanı güc yolu ilə devirməyə qalxacaq. Bu halda yoxsa yox? Bu çox gəliz sualdır. Çünki hazırda Ermənistan cəmiyyəti didərgin aldadır. Bu insanlar biabürcü məğlubiyyətin baş rolunda gedən Paşinyanı yenidən seçkilərdə qələbəyən şəxslərdir. Bunlarla uzağa getmək olacaq mı? Statın sonu